Megi ve Aygur cütündən doğulan 6 aylı qurbasar küçüyü bəslər. Meginin atası Qaşqanın nəvəsi Arqun, anası Qoca Basarın qızı Qaraca. Bəslən atası Ayqurt, atası Neştər, Neştərin atası Kar. Gələcəkdə bəsləri İçimay bildiyimizin Səzəri Qurtbasar kimi damazlıq işində istifadə ediləcəkdir. Bəslər. Məqsənd. Məqsəd inbreeding nəticəsində kar və xasmaz pələngə qoca basar kimi köhnə safqanlı nəsilləri bərpa edib nəsli möhkəmləndirməkdir. Bəslər. Artıq bəsləri rəngi qaraca və neştər kimi artıq onun qanında xasmaz və karın qanını daşıyır. Bəslər. İnşallah məqsədimiz bəsləri inbreeding edib saymaz tuta vurub əsil savaşçılar əldə edəcəyik. Bəslər. Bəslər.